nə vaxta kimi bizi kimi insanların haqqı ədaləti tapdalanacaq, bu məhkəmələr hərc-mərclə özlərinə qərar çıxardacaqlar. Nə aparacaqsan ay Ramiz bu dünyadan 2 metr kəfəndən başqa, yığdığın haram pulları, yığdığın cəmaatdan varı dövləti, nə aparacaqsan? Nə? Eldar Mahmudov kimləri sizə nə zurna çalsa, siz o zurnanın əsasında da oynayacaqsınız. Nə aparacaqsan Ramiz Rızayev bu dünyadan, nə aparacaqsan? Yenə deyirəm, əvvəl-əvvəl xahiş edirəm, sonra tələb edirəm, haqq, ədalət nədirsə, onun da çərçivəsində qoy mənə qərar çıxardırsın. Sosial şəbəkələrdə iqtidar yönümlü çıxışları ilə tanınan Maqsud Mahmudov bu dəfə məhkəmələrin ədalətsizliyindən şikayətlənib. Əlavə edib ki, Texnika Bankdan pul götürmədiyi halda ona 1 milyondan çox pulu ödəməli olduğu bildirilib. Vətəndaş ona məxsus olan avtomobilin də ondan alınaraq Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşına verildiyini iddia edir və bildirir ki, bütün hakimlər keçmiş MTN naziri Eldar Mahmudovdan çəkinir. Salam, hər vaxtınız xeyir, mənim Azərbaycan xalqım. Mən Maqsud Mahmudov, mənim bugün ayın 7-si 1-ci ay 2020-ci ildə video müraciətim şəxsən Ali Məhkəmənin sədrimi deyim, cənabımı deyim, aliqarxımı deyim, iş adamı deyim, necə müraciət edeyim Ramiz Rızayevə aiddir. Ramiz Rızayev, bu necə ola bilər? Mən bunu dəfələrlə demişəm və ayın 14-ünə kimi yanvarın hər gün müraciətlərimdən sizə çatdıracam. Necə ola bilər? Bir dəfə Ali Məhkəmədə baxılan işə, Konstitusiya Məhkəməsində mənim xeyrimə çıxarılan işə, onların üstündən xətt çəkilir, Yasamal rayon məhkəməsində mənim əleyhimə Emin Mehdiyev kimi şərəfsiz hakimlər, pula satılmış qorxaq hakimlər mənim əleyhimə qərar çıxardır. Bilirsən necə olur? Ramiz Rızayev. Çünki bunların hamısının başında köhnə MTN-in naziri Eldar Mahmudov deyənim. Siz ondan elə qorxursunuz ki, adı gələndə titriyirsiniz. Siz və sizin kimi bir çox hakimlər, bir çox nazirlər, bir çox məmurlar bilirsiniz niyə? Çünki onda olan əlində kompromatlar, onda sizin gördüyünüz haqsız video görüntülər, çox sübutlar var. Bax, ona görə qorxursunuz. Mənim buradan sizə bundan üçüncü müraciətimdir. Ramiz Rızayev, papağı qoy qabağa fikirləş, haqq ədalətə göz yumma, haqq ədaləti tapdalama. Bir vaxt mənim halal maşınımı Ali Məhkəmədə şəxsən siz məni uduzdurub, indi hal-hazırda DTX-da işləyən Mercedes maşınımı Cavid Quluzadəyə verdiniz məhkəmənin qərarı ilə. Gözəl. Halbuki orada bəli, yaxşı hakimlər var. Şəlalə Məmmədov var. Deməli, mülki kollegiyanın sədri. Onu kimi hakimlər mənim xeyrimə qərar çıxarmaq istəyiblər. Siz hegemonluq elədiniz. Eldardan qorxdunuz. Kişi kişidən qorxmaz. Kreslo bugün var, sabah yoxdur. Sabah kreslo itəndən sonra nə olacaq? Ayramız. Nə olacaq? Şəlalənin qeyrəti qədər qeyrətin olmadı ki, o qadın orada istədi haqq ədaləti görüb mənim xeyrimə qərar çıxartsın. Sən qoymadın. Sən həmin o DTX-nın köhnə Eldar Mahmudovun tulası, Texnika Bankın kuratoru, hal-hazırda DTX-nın müstəntiqi Cavid Quluzadənin xeyrinə qərar çıxartdın. Eybi yox. Nə aparacaqsan ay Ramiz bu dünyadan 2 metr kəfəndən başqa, yığdığın haram pulları, yığdığın cəmaatdan varı dövləti, nə aparacaqsan? Nə? Əli Həsənov da biri var idi sənin kimi. Cəmaata qanıtdırdı, zülüm verdirdi. İnşallah onun da aqibəti, Eldar Mahmudovun aqibəti olacaq. Ramiz Rızayev, ayın 14-ü yanvarda İlqar Dəmirovun hakimliyi ilə mənim məhkəmə iclasıma baxılacaq. Əgər sən haqqı, ədaləti tapdalayıb, yenə mənim kürəyimə yalandan mənim xəbərim olmadığı, mənim Texnika Bankda adım olmadığı, götürmədiyi pulu 1 milyon 270 min dolları kürəyimə yazsan, inan Allaha, səndən o dünyada da əl çəkməyəcəm. Səndən o dünyada da qanı içəcəm mən. Haqqı, ədaləti tapdalama. Məni kimi yüzlərlə, minlərlə
iş adamlarını sənin kimi hakimlərin ucbatından sədirlərin, yerdə qalan hakimlər düzgünlüyünə qərar verməyiblər. Çünki onların başı üçün deyil, özləri düzgünlüyə qərar versinlər. Çünki rayon sədirləri, apellyasiyanın məhkəmənin sədri, ali məhkəmənin sədri, onun son sözü əsasında qərarlar verilir. Mahmudov hakimləri prezidentin təyin etdiyini, buna görə də onların heç nədən qorxmaması gərəkdiyini bildirib. Ay hakimlər, sizin içinizdə yaxşıları da var. Sizi prezident təyin edib, bacarmırsa, öz sözünüzü deyə bilmirsinizsə, niyə oturub işləyirsiniz? Niyə bizim kimi adamları Eldar Mahmudovun ucbatından bu bütün Avropanın, Amerikanın, Aziyanın, Rusiyanın, Ukraynanın küçələrinə düşən Azərbaycanın hamısının haqlarının tapdalanmasını siz də təsdiq edirsiniz? Ay bu hakimlər, bacarmırsa işləməyin. İşləməyin. Qorxursunuzsa, öz sözünüzü deyə bilmirsinizsə, nə gəlib orada oturmuşsunuz? Bilirsiniz, nə gəlib orada oturmuşsunuz? Çünki sizə də tula payı çatır. Qeyri-qanunlu qərarların əsasında sizə verilən rüşvətlərdən sizə də tula payı çatır. Bir ara qorxuya düşmüşdünüz. Bir-birinizə salam verə bilmirdiniz hakimlər. Nə oldu? Yenə haqsızlıq, yenə korrupsiya, yenə ədalətsizlik. Ramiz Rzayev, mən buradan bir daha sizə müraciət eləyirəm. Əvvəl sizdən xahiş eləyirəm. Əvvəl-əvvəl. Qabaqda 7 gün var. Əgər mənim taqsırım varsa, mən qanun qarşısında, qanun çərçivəsi qarşısında hər bir zaman günahlarımı, cəzamı çəkməyə hazıram. Yox, mənim taqsırım yoxdursa, kişisən, papağı bir daha deyirəm, qoy qabağıva fikirləş. Mənə Sumqayıtda vətəndaşlarla görüşdə söz verdin ki, bu sənə qarşı olan haqsızlıqdır, apellyasiyada iş dağılacaq. Dağılacaq. Nə oldu? Mənim kimi yüzlərlə adamları yalandan qəbula gedirsən prezidentin gözündən nəsə asmaq üçün. Gedirsən, oldu, düzələcək. Hansına qanun çərçivəsində qərar verilib? Heç hansına. Heç hansına. Əgər işi bacarmırsansa, Eldar Mahmudov kimlərindən qorxursansa, postunu zdavat elə. Zdavat elə, təqdimət yaz verib prezidentə. Mən bacarmıram, yaş həddimdir, yorulmuşam. Qoy sənin yerinə cavan, sözləyən bir kadr gəlib otursun. Nə vaxta kimi bizi kimi insanların haqqı ədaləti tapdalanacaq. Bu məhkəmələr hərc-mərclə öz üstlərinə qərar çıxardacaqlar. İlqar Dəmirov kimdir ali məhkəmə daxil? Mən onu tanımıram, şəxsiyyətini təhqir eləmirəm. Bəlkə də o Şəlalə Məmmədov kimi düz qərar verəcək, amma sizdən gəlib məsləhət alacaq. Eldar Mahmudov kimləri sizə nə zurna çalsa, siz o zurnanın əsasında da oynayacaqsınız. Nə aparacaqsan Ramiz Rzayev bu dünyadan? Nə aparacaqsan? Yenə deyirəm. Vətəndaş onun işinə ədalətli baxılmasını, təzminatı ödəməli olduğu halda buna imkanının çatmayacağını əlavə edib. Əvvəl-əvvəl xahiş edirəm, sonra tələb edirəm. Haqq ədalət nədirsə, onun da çərçivəsində qoy mənə qərar çıxardırsın. Mənim 51 yaşım var, mən küçələrdəyəm. Mənim kimi minlərlə oğlanlar küçələrdədir. Siz bizi Azərbaycan torpağından inci izalıb küçələrə salmışsa, siz belə mi Qarabağı almaq istəyirsiniz? Çünki sizdə Qarabağ qayğısı yoxdur. Siz ancaq o ciblərinizi doldurmağı bacarırsınız. Mən bir daha deyirəm, papağı qoy fikirləş. Ayın 14-ü səfəmsə, nə qanun çərçivəsində varsa elə qərar çıxar. Mən əvvəl xahiş edirəm, sonra sizdən bunu tələb edirəm. İnanın, mən bilirəm ki, o pul kürəyimdə olsa, mən o pulu verə bilməyəcəm. Mən bir də Azərbaycana gələ bilməyəcəm. Mən səsimi hər yana çatdıracam. Hər bir yerə çatdıracam, səndən əl çəkməyəcəm. Eldar kimdir axı? Sən ondan əskiyimi bir kişisən? Gör nə qədər adamlara iş verdirib gördərdiniz MTN-dən həbsxanalara. Niyə Eldarla bacarmırsınız? Bir daha deyirəm, çünki qorxursunuz. Sizi kimi nazirlərin, sizi kimi məmurların, sizi kimi hakimlərin o qədər Eldar Mundarda kompromatları var ki, ona görə qorxursunuz. Yenə deyirəm, papağı qoy qabağa, bu dəfə kişi kimi qərar verginə. Əziz tamaşaçılar, elə bilməyin mən öz haqqıma görə çıxıb, bəli, 50% haqqıma görə çıxıramsa, 50% də çıxıram, bu xalqımın səsini çatdırıram belə məmurlara. Belə öz başına olmaz, öz başlarına son qoyulmalıdır. Sağ olun, əziz izləyicilərim.